Mən Anarusda növbəti işimizi müştərimizə təhvil verdik. Bu kompleksimiz ümumilikdə 3 metr 60 sm yerdə yığıldı. Deməli, 1.10 sağı, 1.10 solu, 1.40 manqal 16 şişdir. Manqalımızın deməli sağında olacaq qaz peçi, solunda olacaq moyka. Manqalımız tam oda davamlı kərpizlə yığıldı. İçində oda davamlı işığı. Bircə mərmərləri qalıb. Sonda daha ətraflı çəkib paylaşacağım.